Paşinyanın məhz müharibədən sonra verdiği açıqlamada Azərbaycana qarşı İskəndər taktiki ballistik raketlərinin istifadəsini qeyd etdi və onların partlamadığını qeyd etdi. Əlbəttə ki, bu böyük bir rezonans idi. Rusiyanın hərbi arsenalına vurduğu bir zərbə idi. Qeyd edim ki, Rusiya 2016-cı il aprel döyüşlərindən sonra onu Ermənistana ona görə vermişdi ki, Azərbaycan bir də cəhd edib müharibə etməsin və hətta o raketləri vermişdi ki, belə müharibə olarsa Azərbaycana istifadə edilsin. Mən hesab edirəm ki, müharibə vaxtı Şuşaya atılan raket, həmçinin Azərbaycanın bir sıra şəhərlərinə atılan raketlər birbaşa Rusiyaya koordinasiya olunub. Xüsusilə Şuşaya nə atılıb bu raket? Buna mən diqqət çəkmək istəyirəm. Bilirsiniz, müharibə vaxtı Şuşanın əldə edilməsi çox taktiki bir qələbə idi. Həmçinin Şuşa mütləq götürülməlidir. Əgər Şuşa götürülməsəydi, müharibə davam edəcəkdi. Şuşaya qalib olmaq birbaşa Qarabağa nəzarət etməkdir və Azərbaycan qalibiyyətini rəsmiləşdirirdi. Və əlbəttə ki, Rusiya istəmirdi ki, Şuşanı Azərbaycan azad etsin. Məhz İskəndərin Ermənistan tərəfindən atılması birbaşa, yəni deyirəm, Rusiya Müdafiə Nazirliyinin koordinasiyası ilə olub. Orada hətta Anama tapılan raketlərin seriya nömrələrinə baxdıqda həmin raketlərin heç də Ermənistan sərəncamında olmadığını, amma Ermənistan ərazisinə atıldığını göstərir və biz bilirik ki, 102-ci gümrüdəki hərbi baza birbaşa Rusiyanın Cənub Hərbi Dairəsində regiona nəzarət, həmçinin Qarabağ məsələsində Azərbaycanı neytrallaşdıracaq bir hərbi bazadır və orada bir çox məsələlər, hərbi məsələlər, Azərbaycana qarşı hərbi təxribatlar orada hazırlanır. Mən hesab edirəm ki, İskəndər raketlərinin Şuşaya atılması məhz oradan idarə edilib. Niyə? Çünki onlar çalışırdı ki, Şuşada Azərbaycan hərbi qüvvələrinin darmadağın etsinlər və Azərbaycana imkan verilməsin ki, Şuşa Azərbaycan götürsün. Çünki Məqsəd Şuşanın ordunu oradan ordunun uzaqlaşdırmaq bəli, məqsəd Azərbaycan ordusunu oradan uzaqlaşdırmaq, Azərbaycanı digər şərtlərlə atəşkəsə cəlb etmək idi. Mən hesab edirəm ki, Şuşa döyüşləri təkcə hərbi müstəvidə getməyib. Burada Azərbaycan çox ciddi diplomatik, siyasi müstəvidə Azərbaycana ciddi təzyiqlər olub. Məhz Türkiyənin birbaşa siyasi dəstəyi Azərbaycan hakimiyyətinin prinsipial mövqeyi nəticəsində Rusiya-Yerevan tandeminə Azərbaycan bu məsələdə xüsusilə direnç göstərə bilib. Şuşanı biz əldə saxlaya bilmişik və ona görə də həm Moskva ona görə də əsəbləşib Azərbaycanı cəzalandırmaq üçün həmin İskəndər raketlərindən istifadə edib. Məhz göründü ki, İskəndər raketləri partlamadı və yaxud bir neçəsi Bakı səmasında vurulub. Mən hesab edirəm ki, noyabrın 10-da Azərbaycana atılan o raket birbaşa İskəndər raketi idi və Azərbaycan hava hücumundan müdafiə qüvvəsinin onu zərərləşdirib. İndi Paşinyan o məsələni etiraf elədi. Bu Rusiyanın, yenə də deyirəm, hərbi arsenalına vurulan bir zərbə idi. Niyə indi Azərbaycan bunu rəsmən təsdiqlədi? Məsələn, çünki regionda çox ciddi siyasi proseslər gedir. Azərbaycan təhdid edəcək bir məqamlar var. Rusiya Müdafiə Naziri Muavini Bulqakov Şuşaya gəldi. Yox, Qarabağa gəldi. Üzr istəyirəm. Niyə gəldi? Və gəldi, orada qeyd edilir ki, biz Şuşa ətrafında hərbi şəhərciklər tikəcəyik. Laçın istiqamətində hərbi şəhərciklər tikəcəyik. Xocavənd və Ağdərədə. Birinci, Bulqakov hansı əsla Azərbaycanın ərazisinə gəlib. Baxmayaraq ki, Rusiya sülhməramları missiyasındadır həmin məsuliyyət zonasında təmin arazi, amma oranın Rusiya Müdafiə Nazirinin yüksək vəzifəli şəxsinin gəlişi birbaşa Azərbaycan ərazi bütövlüyünə qarşı təhdiddir. Və nəyə gəlib və hansı mesajlar verilib orada? Hansı yollarla gəlib və Hansı Azərbaycan bəli, tərəfindən niyə niyə hesablaşmayıb? Ya o Ermənistan ərazisindən gəlib Laçın dənizinə keçibsə, yəni də birbaşa Azərbaycanın ərazi bütövlüyünü pozub, Azərbaycan hesablaşmır. İkinci, ya helikopterlə gəlibsə, bu Azərbaycan hava məkanını saymamazlıqdır. Mən hesab edirəm ki, bununla bağlı mən ötən gündə bir
Medyada şerh verdim, yazı yazdım. Çünki Bulqakovun gəlişindən sonra əlbəttə ki, bu məsələ rəsmi Bakını, mən hesab edirəm ki, Azərbaycan hakimiyyətində ciddi narahat idi. Bulqakovun ora gəlməyi, şəhərciklərin salınması barədə məsələ. Ondan sonra Azərbaycan İskəndər raketlərinin atılması barədə prosesi artıq şimayələşdirdi. Artıq bu Rusiya bir mesaj idi və hesab edirəm ki, Azərbaycan hakimiyyətinin attığı bu addım gələ vaxtında verilməlidir. İndi o həmin proses bir əsassız bir məqam idi. Azərbaycan Moskva ilə konfrontasiyaya getmədi. Paşinyanın verdiyi bəyanata müəyyən dərəcədə o prosesi biraz gündəmə gətirmədi. Amma biz gördük ki, Rusiya konkret şəkildə Azərbaycan əleyhinə addımlar atır və Bulqakovun Rusiya Müdafiə Naziri Bulqakovun gəlib Xankəndiyə gəlməsi, oradakı fəaliyyəti axır Azərbaycanı artıq ciddi narahat etdi və gördü ki, Rusiya bizə qarşı çox destruktiv bir siyasət aparır və ona görə də artıq bu məsələ ictimailəşib, Azərbaycan bu məsələ ilə bağlı Rusiyadan bir hesabat tələb etməlidir. Bu məsələ çox ciddi məsələdir. Şuşaya atılmazdı düşərdi bizim atlardır başqa şəhərlərimizə və partlayardır. Onun nəticəsi nə ola bilərdi? Yüzlərlə vətəndaşımız şəhid ola bilərdi, infrastrukturumuz dağıla bilərdi. Yəni bu hərbi Bu hərbi cinayətdir. cinayətdir və ona görə də cavab bəli, cavab verməlidir Moskva və Azərbaycan bununla bağlı həmçinin Ermənistana bundan sonra elə bir raketlərin verilməməsini tələb etməlidir. Bu hərbi cinayətdir. Mən hesab edirəm ki, indi Putin də prezident İlham Əliyevə zəng etdi. Və hesab edirəm ki, elə Bulqakovun səfəri Azərbaycanın mən hesab edirəm ki, arxa fonda çox ciddi böhran yaşanır. Rusiyadan bizə qarşı təhdidlər var. Azərbaycan bu məsələni şimayələşdirib və Putinin də prezident İlham Əliyevə zəngi bu proseslə analoji davamıdır. Mən hesab edirəm ki, indi Azərbaycanın qurduğu siyasi arxitektura Türkiyə ilə birgə fəaliyyəti, Türk dövlətləri ilə birgə bir siyasi ittifaqa getməsi, mən hesab edirəm ki, Azərbaycanın güclənməsinə, manevr siyasətinin daha da çevik aparılması, həmçinin Rusiyadan gələcək təzyiqlərin neytrallaşdırılmasına gətirib çıxara bilər. Bir məsələ mən qeyd etmək istəyirəm. İndi Türk dövlətlərinin birliyi yaradılır. Bu istiqamətdə Türkiyə və Azərbaycan çox prezidentləri fəal iştirak edir. İkinci Qarabağ müharibəsində Azərbaycanın qələbəsi, Mehri dəhlizinin açılması istiqamətində proseslər gedir və bu da Türk dünyasında bir inteqrasiya, Türk dövlətlərinin daha da siyasi, iqtisadi və gələcək perspektivdə hərbi ittifaqına gətirib çıxara bilər. Və bu da əlbəttə ki, Türkiyə Qarabağ müharibəsindən sonra Cənubi Qafqaz və Mərkəzi Asiya açılır və bu da əlbəttə ki, Rusiyanın maraqlarına ziddir və Rusiya bunu özünü geosiyasi maraqlarına təhdid hesab edir. Amma bir məsələni qeyd etmək istəyirəm ki, məsələn Azərbaycanda bir çox politoloqlar, siyasi ekspertlər buna Rusiya maraqları çərçivəsində yanaşırlar. Elə mən hörmətli Tofiq Zülfüqarovun mətbuatda verdiyi şərhi qeyd etmək istəyirəm. Çox bir yanlış bir şərh verib, hətta Rusiyanın maraqlarına bir xidmət edəcək şərh verib hörmətli keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov. O qeyd edib ki, Türk birliyinə Rusiyada üzv olmalıdır. Rusiyada çünki orada Türk xalqları var. Əlbəttə ki, Rusiya ora üzv ola bilər, üzv olacaq və Türk dövlətlərinin öz əhatəsində saxlayacaq və imkan verməyəcək ki, Türkiyə Birliyi Türkiyənin moderatorluğu ilə daha da fəal şəkildə beynəlxalq münasibətlərə təsir etsin, Türkiyə maraqlarını qorusun. Amma Tofiq Zülfüqarovun bu şərhini mən bölüşmürəm, çox yanlış bir şərh verib, Rusiyanın 5-ci kolonu kimi, nümayəndəsinin kolonu kimi belə bir ziyanlı şərh verib, Rusiyanın həmin Türk dövlətlərinin birliyinə üzv olması birbaşa Türkiyənin də Azərbaycan maraqlarına ciddi təhdiddir. Və Rusiyanın Müdafiə Nazirinin müavininin Qarabağa səfəri və burada elan etməsi ki, Şuşada da hərbi şəhərci salınacaq və təkcə Bəli. Şuşa deyil, bir neçə adlar da çəkdi ayrı-ayrı istiqamətlərdə. Və bu sual insanları narahat etdi ki, Rusiya ümumiyyətlə böyük şəhərciklərinin tikintisində, Qarabağda bu şəhərciklərinin tikintisində niyə maraq göstərir, niyə bu qədər maraqlıdır? Bilirsiniz, 10 noyabr birgə bəyannaməsində 9 bənddən ibarətdir və 1960 nəfər heyətdən ibarət Rusiyanın sülh məramlısı orada təmsil olunmalıdır və onlar üçün elə 3 mərtəbəli bir kazarma bəs eləyir. İndi biz hərbidə xidmət eləmişik,
müəyyən dərəcədə məlumatımız var. İndi orada Rusiya gəlib burada modul tipli şəhərciklər tikir. Hətta kazarmalardan yox, Afət xanım, şəhərciklərdən söhbət gedir. O şəhərciklər hansı əsasla tikilir? Məsələn, hələ erməni silahlı birləşmələri Qarabağda qalmalıdır və onları Qarabağda qalması üçün Rusiya tərəfi çalışır ki, onlar çıxarılmasın. Və hesab edirəm ki, həmin şəhərciklərin tikintisi birbaşa müəyyən hissəsi erməni silahlı birləşmələrinin ixtiyarına verilə bilər.